Müharibə başlayandan bəri Rus zabitləri arasında intiharların sayı xeyli artıb. Bunu Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin nümayəndəsi Andrey Yusov deyib. Onun sözlərinə görə bunun əsas səbəbi qorxudur. Qeyd edək ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevral ayının 24-də başlayıb. Bu müddət ərzində hər iki tərəfdən xeyli miqdarda hərbi qulluqçunun intihar xəbərləri yayılıb.